Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Atamın müalicəsi davam edir, hər hansı bir dəyişiklik yoxdur. Bu barədə Oxazi müğənninin qızı məlumat verib. Onun sözlərinə görə həkimlər sənətçinin səhhəti barədə hələ bir söz demir, həkimlər əllərindən gələn edir. Müalicəsi davam edir. Hər gün vəziyyətində dəyişiklik olmur olanda həkimlər bizimlə əlaqə saxlayır. İnşallah yaxşılaşacaq. Xoş xəbərlərini də sizlərə deyəcəyik. Hamdan xahiş edirəm Səyyəd müəllimə dua edək tez sağalsın. Amin, amin, amin.